Əlməsəd Xurma ləfis surəsi Məkkədən nazil olmuşdur. 5 ayədir. Bismillahir-rəhmanir-rəhim Bağışlayan və məhriban Allahın adı ilə. Dən ben yəndə Əbu Lehabin hər ikəli kəsilsin. Ziyanə uğrasın və ölüm olsun ona. Məunənə malı mə və məkasəb. Asla onun nə mal dövləti Nədə əldə etdikləri Allahın əzabını zərrə qədər də ondan uzaqlaşdıra bilməz. Səyənsulə naran bəkləb. O tezliklə alovlu, şöləli ota girəcək və orada yanacaqdır. وَاَمْرَأَتُهُ حَمَّالَةَ الْحَقَبُ <laughs> Ve O'nun odun taşıyan zövcesi de cehennem oduna gireceğidir. <laughs> <laughs> o'nun boynunda Xurmal ifindən hörülmüş ip olacaqdır. O peyğəmbərin yolunun üstünə ip ilə tikanlı çöplər daşıdığına və peyğəmbərin əleyhinə söz gezdirdiyinə görə Cəhənnəmdə də əməllərinin eyni ilə təcəssümü olaraq Zəqqum ağacının odunlarını odlu zəncirlərlə daşıyacaqdır.